İnfo Xəbər kanalımıza xoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. 21-ci əsrin hərb tarixində önəmli iz buraxan Mariupol müqaviməti bugün başa çatıb. Şəhərin müdafiəçiləri 81 günlük mühasirədən sonra Rusiya qüvvələrinə təslim olub. Bu müddət ərzində onlar yüzlərlə Rusiyalı hərbiçini, o cümlədən yüksək rütbəli zabitləri məhv edib, işğalçı qoşunların Ukraynanın digər ərazilərinə hücumunu xeyli ləngidib. Mariupol meriyasının məlumatına görə Rusiyanın şəhərə təcavüzü sonucundan azı 10 min nəfər həlak olub. Mariupol şəhərinin müdafiəsində əsas qüvvə ölkənin Azov alayı olub. Şəhərin tam mühasirəsi, qismən işğal edilməsi və müdafiəçilərin faktik olaraq köməksiz qalmasına baxmayaraq, Azov alayı və şəhərdəki digər Ukraynalı hərbiçilər Rusiyanın təslim olmaq barədə çağırışını qəbul etməyiblər. Bu səbəbdən Rusiya qüvvələri Mariupolu xüsusilə şəhərin 1/4 hissəsini tutan Azovstal zavoduna indiyədək tam ələ keçirə bilməmişdi. Qeyd edək ki, ətrafında Ukraynanın millətçi və vətənpərvər dairələrdə toplaya bilmiş Azov 2014-cü ilin may ayında Mariupol şəhərində yaradılıb. 2014-2015-ci illərdə Mariupol şəhərinin müdafiəsi Habelə Ilovaysk, Şirokino, Mariyinka uğrunda döyüşlərdə gücünü göstərib. İşğalçılara qarşı amansız mübarizəsi Habelə ölkə daxilində Ukrayna vətənpərvərliyini aşıladığına görə Rusiya rəhbərliyi Azovu neonasist qruplaşma ksenofob dəstə kimi qələmə verib. Bugün bəzi qərb ölkələri ona hər fürsətdə xəyanət edən Ermənistanı himayə edir. Ermənistanda polisin, güc qurumlarının etiraz aksiyalarına çıxanlara qarşı amansız davranışlarına, siyasi terroruna, zorakılıq hallarına, aksiyaları güc yolu ilə dağıtmasına göz yumur. Bunun əksinə olaraq etiraz aksiyasına çıxanlar qınaq obyektinə çevrilir. Paradoksal hal odur ki, Ermənistandan fərqli olaraq Azərbaycanda ən xırda hadisələr qərb mediasında amansız zorakılıq kimi təqdim edilir. Bunu Telegraf Koma Milli Məclisin deputatı Cavid Osmanov deyib. Onun fikrincə, Britaniya kimi ölkənin səfirliyi fəvvarələr meydanında keçirilmiş dinci aksiyadan şou düzətməyə çalışır. Məqsəd isə Azərbaycanın ünvanına şər böhtanlar yağdırmaq, süni gündəm formalaşdırmaqdan ibarətdir. Ermənistanın xüsusi güzəştli, selektiv münasibət bəslənilir. Bunu da onunla əsaslandırmağa çalışırlar ki, qərb güya bu üsulla Ermənistanı özünə tərəf çəkməyə, Rusiyanın patronajlığı altından çıxarmaq istəyir. Halbuki heç qərb üçün də sir deyil ki, Ermənistan müstəqil ölkə deyil, onun müstəqil xarici siyasət xətti yoxdur. Belə olan halda Ermənistana bu münasibət ancaq qərbin riyakarlığının məntiqi kimi izah oluna bilər. Millət vəkili hesab edir ki, Ukraynaya qarşı Rusiya ilə eyni cəbhədə döyüşən, Qazaxıstana KTMT-nin bayrağı altında qoşun yeridən bir ölkə hakimiyyətinə qərbdə hörmət bəslənməsi heç bir məntiqə sığmır. Bu mənada Fransanın da ermənipərəst siyasəti diqqətdən yayına bilməz. Çünki vətən müharibəsindən sonra da Fransa dövlət səviyyəsində Ermənistana hərtərəfli dəstəyini davam etdirir. Cavid Osmanova görə görünən real hal olur ki, Ermənistan həm Rusiya, həm qərb tərəfdən himayə olunur. Bu, həm 44 günlük müharibə zamanı, həm post-münaqişə dövründə özünü açıq şəkildə göstərir. Azərbaycan isə bütün bu baş verənlər fonunda təkbaşına mübarizə aparır. Prezident İlham Əliyevin rəhbərliyi ilə günü gündən güclənən Azərbaycan təzyiqlərə baxmayaraq, müstəqil siyasət xəttini davam etdirərək ölkəmizin haqlı mövqeyini uğurla müdafiə edir. Təxminən 2 həftədir Ermənistan Milli Təhlükəsizlik Xidmətinin əks kəşfiyyatçıları sözün əsl mənasında burunları ilə yer qazıb Kalibraz jurnalistlərinin daşlar diyarına səfər etməsi faktını araşdırıblar. Bu barədə Kalibrın YouTube kanalında yayımlanan yeni süjetdə bildirilib. Əldə etdiyimiz məlumata görə Kalibr Azın əməkdaşlarının hazırladığı reportaj həm Ermənistan cəmiyyətində, həm də hakimiyyətdə partlayan bomba effekti yaradıb. Bu, heç də səbəbsiz deyil. Ermənistana daxil olan Kalibr Az jurnalistləri ölkəni başdan ayağa kəsərək, avtoxton Azərbaycan xalqının mədəni tarixi irsinin ermənilər tərəfindən dağılmasına dair sübutlar toplayıblar.
Təbii ki, xüsusi xidmət orqanlarının uğursuzluğu həmişə bezdirici, üzücüdür. Lakin hətta Mossad və MK kimi güclü təşkilatların da uğursuzluqları olur. Qaldı ki, işi yalnız rejimə etiraz edən müxalifətçilərə qarşı mübarizə aparmaq olan Ermənistan Respublikasının Milli Təhlükəsizlik Xidməti ola deyə video materialda qeyd olunub. İrəvanın təkliflərində faktların dəyişdirilməsi məqamı var. Güya ki, Ermənistanın Azərbaycana qarşı heç vaxt ərazi iddiası olmayıb. Birincisi, Ermənistan Azərbaycan ərazilərinin 20%-ini işğal edib və bu işğal 30 ilə yaxın davam edib. İkinci Qarabağ müharibəsinin nəticələri təcavüzkarı bu torpaqları tərk etməyə məcbur edib. Bu fikirləri tanınmış politoloq Milli Müdafiə Jurnalının baş redaktoru Igor Korochenko deyib. O bildirib ki, Azərbaycana qarşı Ermənistandan təxribatlar gözlənilir. Vəziyyət indi dinamikadadır. Bu olduqca gözlənilməz, ziddiyyətli və təhlükəlidir. İndi biz Rusiyada yeni geosiyasi reallıqlarda Moskvanın Cənubi Qafqazda sülh və sabitliyə əvvəlki yanaşmalarına yenidən baxmağa təklif edən erməni lobbiçilərinin aktiv fəaliyyətini çox kəskin fəallaşmasını görürük. Beynəlxalq hərbi siyasi vəziyyətin pisləşdiyi, təlatümlərin müşahidə olunduğu bir şəraitdə erməni lobbiçiləri bulanıq sularda balıq tutmağa çalışırlar. İran İsrailli biznesmenləri və elm adamlarını qaçırmaq üçün Ermənistandan istifadə edib. Bu barədə İsrailin Baş Təhlükəsizlik Xidmətinin məlumatında qeyd olunub. Son aylar xaricdə İsrailli iş və elm adamlarını, keçmiş təhlükəsizlik xidməti məmurlarını oğurlamağı planlaşdıran İranın terror qruplaşmasının planlarının üstü açılıb. Vesikoil saytı yazır ki, İran tərəfi adam oğurluğu cinayətlərini özlərini jurnalist, akademik, iş adamı və xeyriyyəçi kimi təqdim etməklə həyata keçiriblər. İran agentləri İsrail vətəndaşlarını konferanslara çağırıblar və ya onları müsahibəyə dəvət ediblər. Adam uğurları bu zaman real şəxslərin adlarından istifadə ediblər. Məsələn, bir faktda İran agentləri Andrey Andreyev adlı Rus oliqarxın köməkçisinin adından istifadə ediblər. Köməkçi özünü Nikolay adlandırıb və xaricdə görüşlərə dəvət etdiyi rus dilli İsraillərlə əlaqə qurub. Nikolay rəhbərinin Ermənistan hökumətindəki məmurlara geniş əlaqələri olduğunu iddia edib. Başqa bir halda təhlükəsizlik tədqiqatları üzrə ixtisaslaşmış İsveçrəsili professor Oliver Tranterin elektron poçt ünvanından istifadə edilib. Özünü Tranetr kimi təqdim edən cani onun adından bir neçə İsrailiyə Avropa ölkələrindən birində konfransına çıxış etmək dəvəti göndərib. Dəvət alanlar aydınlıq gətirmək üçün professor Tranertin özünə müraciət ediblər. O, hər hansı konfransa nəzərdə tutulmadığını, bir müddət əvvəl e-postunun ələ keçirildiyini qeyd edib. Üçüncü halda hücumçular Amerikanın məşhur Gateston İnstitutunda çalışan jurnalist Kon Kogalin adından və e-post ünvanından istifadə ediblər. O, İsraililəri öz institutu üçün məqalələr yazmağa dəvət etdi. Başqa insanlar adından bu cür müraciətlərə alan İsraililər yazışmalardan şübhələniblər. Onlar təhlükəsizlik xidməti ilə əlaqə saxlayıblar. Bunun əsasında araşdırma başlayıb. Qeyd olunur ki, İran xüsusi xidmət orqanları inandırıcılıq üçün təkcə real şəxslərin adlarını deyil, həm də həqiqətən mövcud olan akademik qurumlarının adlarını və onların loqolarını göstərib. İsrail Təhlükəsizlik Xidmətləri iddia edir ki, bu, İran kəşfiyyatının ilk növbədə İslam İnqilabı Keşikçiləri Korpusunun və Qüds Qüvvələrinin Kəşfiyyat Departamentinin sevimli hiləsidir. İrəvan növbəti dəfə Azərbaycanla münasibətlərin normallaşmasında özü üçün imkan pəncərələri saxlamağa çalışır. Bu fikirləri Rusiyalı politoloq, millətlərarası münaqişələr üzrə mütəxəssis Yevgeni Mikhaylov deyib.
İrəvanın irəli sürdüyü təkliflər arasında Azərbaycanın sadəcə olaraq sazişin imzalanmasına razılıq verməməsini təmin etməyə yönəlmiş bir çox erməni hilələri var. Məsələn, Qarabağın və orada yaşayan ermənilərin statusu adlandırılan prinsiplər. Eyni zamanda Qarabağda yaşayan ermənilərin Azərbaycan Respublikasının vətəndaşları olduğu faktı qalır. Ermənistanda kimin nə deməsindən asılı olmayaraq bu dəyişməzdi. Ən yaxşı halda Qarabağda yeni Azərbaycanın daxilində mədəni müxtariyyət yaradıla bilər və indiki şəraitdə ATƏT-in Minsk qrupu ilə bağlı hilələr heç də işə yaramır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Münin dağıldığını açıq şəkildə bəyan edib. Aydındır ki, İrəvan bu məsələni manipulyasiya etməkdə, Fransa və ABŞ-ı köməyə təhrik etməkdə davam edir. Amma bunun sonda nəticə verəcəyini düşünmürəm deyə ekspert bildirib.